Əgər karantin rejimi ləğv olunarsa və insanlar tətbiq edilən qadağalara əməl etməzlərsə, vəziyyət çox gərginləşə bilər. Biqaz Xəzər Xəbər Axa istinadla xəbər verir ki, bunu bir müddət əvvəl Azərbaycana gələn Ümumdünya Səhiyyə Təşkilatının nümayəndəsi Turanə Rəsulova deyib. Onun sözlərinə görə, nəyinkə Azərbaycanda Eləcədə bütün dünyada koronavirus yenidən daha pis formada baş qaldıra bilər. Odur ki, insanlar mütləq qaydada qoyulan bütün tələblərə əməl etməlidirlər. Ümumdünya Səhiyyə Təşkilatının üzvü həmçinin bildirib ki, artıq xəstəliklə bağlı iki vaksin üzərində araşdırma aparılır və yaxın vaxtlarda sınağa buraxılacaq. Trana Rəsulova həmçinin əlavə edib ki, Bakıdakı yoluxma işləri yüksək səviyyədə gedir. Ümumdüniyyə təşkilatının nümayəndələri yaxın vaxtlarda bölgələrə də səfər edərək oradakı vəziyyəti yerində araşdıracaqlar.